Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Ermənilər məkirli əməllərindən əl çəkmək bilmir. Müdafiə Nazirliyinin və Dövlət Sərhəd Xidmətinin birgə yaydığı məlumata görə, iyunun 1-i saat 20:00 radələrində Ermənistan Silahlı Qüvvələri təqribən 40 nəfərə yaxın şəxsi heyətlə Azərbaycan Respublikasının Kəlbəcər rayonunun Armudlu kəndi istiqamətində 400 metr Azərbaycan ərazisinə daxil olub mövqe tutmağa çalışıblar. Nazirlikdən verilən məlumata görə, Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin dərhal həyata keçirdiyi tədbirlər nəticəsində Ermənistan silahlı qüvvələri ölkəmizin ərazisindən çıxarılıb. Ermənistan silahlı qüvvələrinin şəxsi heyətinin ölkəmizin ərazisindən çıxarılması zamanı silahlı qüvvələrimiz tərəfindən silah tətbiq edilməyib. Ermənistan silahlı qüvvələrinin Azərbaycanın ərazisinə müdaxiləsi növbəti təxribatdır və bunun məsuliyyəti tam şəkildə Ermənistan tərəfinin üzərinə düşür deyə Müdafiə Nazirliyi bildirib. Nazirlik həmçinin bildirib ki, baş verən hadisə bir daha onu göstərir ki, beynəlxalq ictimaiyyətin və Azərbaycan tərəfi sərhəd məsələlərinin danışıqlar və dialoq yolu ilə həll edilməsi ilə bağlı çağırışlarına zidd olaraq Ermənistan iki ölkənin dövlət sərhədi boyunca vəziyyəti gərginləşdirmək məqsədi güdür. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın Kəlbəcər istiqamətini təxribatları barədə bəyanat verib. Nazirlik bildirib ki, Ermənistan tərəfinin iki dövlət sərhədində davamlı təxribatlara əl atması bu ölkənin məqsədyönlü şəkildə bölgədə vəziyyətin gərginləşdirilməsinə xidmət edən addımlar atdığını nümayiş etdirir. Nazirlikdən bildiriblər ki, tərəfimizdən bu kimi təxribatların yol verilməzliyini bir daha bildiririk. Sərhəd məsələsində mövcud olan fikir ayrılıqlarını yalnız danışıqlar yolu ilə həllinin vacibliyini vurğulayırıq. Azərbaycan, iki dövlət sərhədinin delimitasiya və demarkasiya prosesinin başlanmasının tərəfdarıdır. Ermənistanı beynəlxalq hüquq prinsiplərini riayət etməyə, əsassız şəkildə sərhəd məsələsində gərginliyi artırmaqdan çəkinməyə və sərhəd məntəqəsində təxribatlara son qoymağa çağırırıq deyə Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. İyunun 2-sində Azərbaycan Müdafiə Nazirliyi 2-ci Vətən müharibəsində itkin düşənlərin sayını açıqlayıb. Məlumata görə, bugünədək həlak olan hərbiçilərimizin sayı 2900 nəfərdir, itkin düşən hərbiçilərimizin sayı isə 14-dür. Müdafiə Nazirliyinin saytında onların fotoları, adları və şəxsi məlumatları dərc edilib. Onların axtarışları və identifikasiyası üzrə işlər davam etdirilir. Azərbaycanda AI-95 Premium və AI-98 Super markalı avtomobil benzinlərinin qiyməti hər litr üçün 15 qəpik bahalaşdı. Beləliklə, AI-95 benzinin qiyməti 1 manat 25 qəpikdən 1 manat 40 qəpiyə, AI-98 benzinin qiyməti isə 1 manat 40 qəpikdən 1 manat 55 qəpiyə qalxdı. Pandemiya dövründə neftin dünya bazar qiyməti hazırki qiymətdən 2 dəfədən də çox aşağı olsa da ucuzlaşma adekvat olmadı. Lakin dünya bazarında qiymətlərin bahalaşması hazırki qiymət artımını labüd edirdi. Azərbaycan AI-95 və AI-98 markalı avtomobil benzinlərini 2014-cü ilin aprelin 1-dən idxal edir. Hazırda AI-95 markalı benzin Rusiyadan, AI-98 markalı benzin isə Rumıniyadan idxal olunur. Sokar AI-95 markalı benzinin istehsalına isə ən yaxşı halda 2023-cü ildə başlaya biləcək. Bundan sonra bu markalı benzinin qiymətini Tarif Şurası müəyyən edəcək. Gəncə hava limanında vəzifəli şəxslər arasında əlbəyağa dava olub. Reportun verdiyi məlumata görə, hava limanının aviasiya təhlükəsizliyi xidmətinin rəisi Akif Alıyev və yerüstü xidmət sahəsinin növbətçi rəisi Elcan Babayev arasında dava olub. Əlbəyağa dava hər iki şəxsin xidmətdə olduğu zaman baş verib. Deyilənlərə görə, Alıyev və Babayev arasında əvvəllər də belə mübahisələr olub. İnsidentə polis müdaxilə edib. Hazırda fakt araşdırılır.
Başnazir Əsədov ölkə daxili uçuşlarla bağlı qaydalara dəyişiklik edilməsi ilə bağlı qərar imzalayıb. Dəyişikliyə səy-səmundan sonra ölkə daxili uçuşlar zamanı sərnişinlərdən COVID-19-a dair PCR test barədə arayış tələb olunmayacaq və ölkə daxili uçuşlar vasitəsilə Heydərəliyev beynəlxalq aeroportuna gələn sərnişinlərdən tibbi personal tərəfindən COVID-19-a dair PCR testlərin keçirilməsi məqsədi ilə yaxmalar götürüləcək. İyun ayının 10-undan etibarən dini ibadət yerləri öz fəaliyyətini davam etdirəcək. Bununla əlaqədar Qafqaz Müsəlmanlar İdarəsi koronavirus pandemiyası ilə bağlı Nazirlər Kabineti yanında operativ qərargahın tövsiyələri əsasında məscidlərdə və digər ibadət yerlərində riayət olunmalı qaydalar açıqlayıb. Qurumdan bildiriblər ki, COVID-19 pasportuna malik olan insanlar dini ayinlərin icrasında iştirak edə bilərlər. Yaşı 14-dən yuxarı olmayan uşaqların isə dini ibadət yerlərinin gətirilməsinə icazə verilmir. Koronavirusla bağlı bu tendensiya davam etsə, yəni yoluxmaların sayında azalma, sağalanların və vaksin olunanların sayında artım davamlı olarsa, yaxın günlərdə toylarla bağlı qərar qəbul edilər. Bunu trenddə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. O deyib ki, COVID-19 pasportu, toyun müddətinin azalması və s. kimi yüngülləşdirilmiş şərtlərlə toyların keçirilməsinə icazə verilə bilər. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 16-21 dərəcə isti, gündüz 24-28 dərəcə isti olacaq. Bakıda gecə 18-20, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civə sütunu. Ondan 760 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% təşkil edəcək. Azərbaycanın rayonlarında da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çıxacaq, yağış yağacaq, dolu düşəcək. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-23 dərəcə, gündüz 31-36 dərəcə isti olacaq. Dağlarda gecə 11-16 dərəcə, gündüz 20-25 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında xəzri küləyinin ara bir güclənməsi gözlənilir ki, bu da metrosəs insanlar üçün nisbətən əlverişlidir. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.